Səhər saatlarında Gəncədə Abbas Səhət adına bir nömrəli şəhər xəstəxanasında ölümlə nəticələnən yanğın baş verib. Məlumata görə yanğın xəstəxananın zirzəmisində olan 3 elektrik şitindən başlayıb və tüstü bir anda binanın 5 mərtəbəsini bürüyüb. Binada olan xəstələr və tibbi personalın sözlərinə görə tüstülənmə anidən baş verib. Onu da qeyd edim ki, tüstü bütün mərtəbələrə dolduğundan burada olan bütün xəstələri və tibbi personalı təxliyə ediblər. Hadisə zamanı şəfa tapmaq üçün xəstəxanada müalicə alan 60 yaşlı Nazilə Məmmədova dünyasını dəyişib. Həmçinin xəstəxananın 2 işçisi xəsarət alıb. Biz 5-ci mərtəbədə tüstü götdü, uşaqlar da götdük qarşı xəstələrlə bir yerdə. Hadisə çatanda məlum olmuşdur ki, Abbas Səhət xəstəxanasının zirzəmisində yerləşən 3 ədəd elektrik şitində yanğın olmuş və tüstülənmə olmuşdur. Dərhal tərəfimizdən yanğın söndürülmüş və 58 nəfər xəstə tərəfimizdən təxliyə olunmuş, 90 nəfər personal işçisi də təxliyə olunmuşdur. Yanğın zamanı həyəcanlı anlar yaşayan xəstələr deyir ki, həmin an xəstəliyimizi də, ediləcək əməliyyatımızı da unutduq. 5 dəqiqə şeyə girəcəkdim, operasiyaya, yaxşı girməmişəm. Hamımızı çıxartdılar, sağ olsunlar, bacarın vaxtında gəldi, çox sinyaklar. Əməliyyat olmuşam, 3-cü mərtəbədə idim, palatada. İşlədilər, yanğın var, 2-3 nəfər kömələdi. Kravatdan elə pləkənlə saldılar aşağıdan. Ümumilikdə xəstəxanada 63 xəstə olub ki, onlardan 13-ü reanimasiya şöbəsinin xəstələri olub. Bir nəfər ölüm hadisəsi baş vermişdir. Xəstə ağır xəstə idi, reanimasiya şöbəsində yatırdı. Bu xəstənin ölüm səbəbi araşdırılır. İlkin məlumata görə hadisə baş verməmişdən əvvəl baş vermişdir ölümü. Şöbədə olan digər 12 xəstə başqa xəstəxanaya təxliyə edilib. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda araşdırma aparılır. Mədinə Niknəcət, Saadət Ayazqızı, Rüfət Bayramov, ATV Xəbər, Gəncə.